Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Təcili Ermənilər sərhədimizə ordu yığır, təsdiqləndi. Ermənistan ordusunun sərhədə cəmləşməsi və bir nömrəli hazırlıq səviyyəsi elan edilməsi haqda informasiya doğrudur. Musavat Axaraza istinadən xəbər verir ki, faktı Sisakan dəstəsinin döyüşçüsü Aşor Avagyan erməni mediasına təsdiqləyib. O bildirib ki, sərhəddəki qüvvələr ən yüksək döyüş hazırlığı vəziyyətinə ötən gün günortadan sonra gətirilib. Gərginlik əsasən Laçın, Kəlbəcər və Naxçıvan istiqamətindədir. Xəritəyə baxsanız görərsiniz ki, Naxçıvan sərhədində ciblər doludur və Laçından Bazarçaya, Cermuka qədər düşmənin də həmin ərazilərdə cəmləşməsi müşahidə edilir. Zəngəzur və Göyçə vilayətlərinə gedən Avropalı müşahidəçilər gərgin vəziyyətlə əlaqədar təcili təxliyə edilib. Musavat Axaraza istinadən xəbər verir ki, bu barədə erməni mediasının açıqlamasında Ümum Erməni Milli Dövlət Partiyasının sədri Artur Vardanyan deyib. O bildirib ki, Azərbaycanla bütün təmas xətləri boyunca bir nömrəli hazırlıq elan edilib. Qeyd edək ki, ötən gün erməni sosial şəbəkə istifadəçilərinə qarşılarına çıxan hərbi kolonları çəkib, şəxsi hesablarında yaymamaqla bağlı çağırış edilib. Ermənistan sərhədlərin delimitasiyası ilə bağlı komissiyaların iclasının keçirilməsi ilə bağlı Azərbaycana təklif göndərdiyini bildirir. Yeni Sabah bu barədə Azatutyun məlumat yayıb. Məlumatda qeyd olunur ki, belə bir təklifi Ermənistan Başnazirinin müavini Mher Qriqoryan Azərbaycanlı həmkarı Şahin Mustafayevə göndərib. Məlumatda vurğulanır ki, Qriqoryanın ofisindən verilən məlumata görə təklifin əsas məqsədi Ermənistan-Azərbaycan sərhədində gərginliyə səbəb olan cari problemli məsələləri müzakirə etməkdir. Bu məlumata hələ ki Bakının mövqeyini öyrənmək mümkün olmayıb. Əliyevin orduya verdiyi əmr erməniləri qorxuya saldı, Qarabağda əməliyyat. Ali Baş Komandan Prezident İlham Əliyevin tapşırığına əsasən azad edilmiş ərazilərimizdə dislokasiya olunan bölmələrin xidməti döyüş fəaliyyətinin yüksək səviyyədə təşkil edilməsi, istənilən təxribatların qarşısını almağa hər an hazır olması erməniləri qorxuya salıb. Xəbər bələdçisi Publikasa istinadən xəbər verir ki, Ermənistanda Azərbaycanın Qarabağdakı separatçılara qarşı əməliyyata hazırlaşdığı iddiaları irəli sürülür. Ermənistan Xarici İşlər Nazirliyi artıq beynəlxalq ictimaiyyətə bu iddia ilə bağlı müraciət edib. Rəsmi İrəvan iddia edir ki, Azərbaycan Qarabağda əməliyyatlara hazırlaşır və onlar beynəlxalq ictimaiyyətdən erməniləri qorumağı istəyirlər. Son günlər separatçıların ordumuza qarşı təxribatları fonunda Ermənistan Finnin bu iddiası təsadüfi deyil və konkret hədəfə hesablanıb. Hazırda Qarabağda erməni əhalisinin reinteqrasiyası prosesinə hazırlıq aparılır. Prezident İlham Əliyevin separatçılar üçün son seçim olaraq amnistiya təklifini verməsi və bunun beynəlxalq səviyyədə qəbul edilməsi bölgədəki vəziyyəti dəyişib. Bu, separatçıların mövcudluğunu sual altına saldığı kimi Ermənistanın Bakı-Xankəndi formatı, beynəlxalq mexanizm kimi məsələlərlə Qarabağ iddiasını davam etdirmək perspektivini də sıradan çıxarır. Bu mənzərə fonunda separatçıların bölgədə təxribatları genişləndirəcəyi, hərbi eskalasiya yaradaraq erməni əhalisi Azərbaycana reinteqrasiya edə bilməz görüntüsü yaradacağı bəllidir. Son təxribatlar da buna hesablanıb. Ermənistan Xarici İşlər Nazirliyinin iddiası isə özünü sığortalamaq gedişidir. Lakin o da şübhəsizdir ki, Azərbaycan öz suveren ərazisində hansısa cinayətkar qruplaşmaların oyuncaq dövlət oyununa imkan verməyəcək. Qarabağ separatçılarının keçmiş dövlət naziri Azərbaycanın Qarabağ İqtiqadi rayonunun Rus sülh məramlıların müvəqqəti məsuliyyət zonasına göndərilən Rusiyalı milyarder Ruben Vardanyan sülh məramlıq mərkəzin sanksiya bazasına daxil edilib. Turkustanaz xəbər verir ki, bu barədə Ukrayna mediası məlumat yayıb. Məlumata görə o dərhal saxlanılaraq Ukrayna və NATO ölkələrinin hüquq mühafizə orqanlarına təhvil verilməli şəxs kimi siyahıda yer alıb. Sülh məramlılar mərkəzi hüquq mühafizə orqanlarından xahiş edir ki, internet saytındakı bu dərci həmin vətəndaşın Ukraynanın milli təhlükəsizliyinə, sülhə, insanlığa və beynəlxalq asayişə qarşı qəsdən hərəkətlər törətməsi, ha belə digər qanun pozuntuları barədə bəyanat kimi qiymətləndirsinlər, məlumatda bildirilib. Qeyd edilib ki, Vardanyan Ukraynaya qarşı təcavüzə şərikdir.
Hələ yanvar ayında Mühafizəkarlar Partiyasından Britaniya Parlamentinin üzvü Bob Blackman bu barədə məlumat vermişdi. Biz başa düşməliyik ki, bu Rusiyanın Ukraynaya hərbi müdaxiləsi ilə əlaqədar ona qarşı sanksiyalar tətbiq edilən şəxsdir. Onun şirkətlərindən uğurla istifadə edilib və Ukrayna və Qarabağda hərbi mövcudluğun genişləndirilməsi prosesi ilə əlaqəlidir, Britaniyalı siyasətçi bildirib. Bundan başqa, Ruben Vardanyan Xəzər regionunda Kremlin raporudur. Azərbaycanın Qarabağ ərazisində daim münaqişənin qızışdırılması ilə birbaşa əlaqəli olan da məhz odur, məlumatda vurğulanıb. Erdoğan'ın Bakı səfəri başa çatan kimi Azərbaycanla Ermənistan sərhədində ateşkes pozuldu. Ermənilər Laçın postuna snayper ateşi açıblar. Bir sərhədçimizi yaralayıblar. Azərbaycan ordusunun cavab ateşi ilə düşmənin snayperləri zərərsizləşdirilib. Bunun ardından Zəngilan istiqamətində ağır döyüşlərin başladığı xəbəri yayıldı. Dövlətlərarası sərhədin Zəngilan istiqamətində Azərbaycan sərhəd zastavasının ateşə tutulmasından sonra başlayan ağır döyüşlər sonradan dayandırılıb. İyunun 15-i axşam sərhəddə sakitlik təmin edilib. Bu təxribatlar yalnız Ermənistanın təşəbbüsü ilə baş vermir. Arxasında başqa güclərin dayandığı istisna edilmir. Əsasən Rusiyanın və Fransanın adları çəkilir. Sülh danışıqlarının intensivləşdiyi vaxtda bunların baş verməsi şübhələri Rusiyanın, Fransanın üzərinə tuşlayır. Əslində isə burada şübhəyə yer yoxdur. 44 günlük müharibədə Azərbaycan ordusunun dəmir yumruğu ilə məğlub edilən Ermənistanın bu cür təxribatlar etməyə duxu çatmaz. Ona güc, həvəs və duxu verən mərkəzlər var. Bu sırada ağla ilk gələn Moskva ilə Parisdir. Rusiya anlayır ki, Ermənistanla Azərbaycan arasında sülh sazişi imzalansa, konfliktə son verilsə, onun Cənubi Qafqazda qalmaq səbəbləri aradan qalxmış olacaq. Fransanın da niyyəti bu bölgədə möhkəmlənməkdir. Rəsmi Parisin Türkiyə ilə tarixi rəqabəti Qarabağ məsələsində də özünü hər zaman göstərib. Fransa birmənalı Ermənistanın tərəfindədir. İran da Qarabağ məsələsinin sülhlə yekunlaşmasını əsla istəmir. O həddə istəmir ki, bizi hərbi təcavüzlə hədələməkdən belə çəkinmir. Bu da azmış kimi bizə qarşı terrora əl atır. Tehrandakı səfirlikdə terakt deputat Fazil Qəzənfəroğluna qarşı sui-qəsd cəhdi buna sübutdur. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan bu günlərdə olduqca önəmli və kifayət qədər sensasiyon sayılacaq bəyanat verdi. Dedi ki, Zəngəzur dəhlizinin açılmasına İran daha çox mani olur, nəinki Ermənistan. Bu həm də Türkiyənin İranın Azərbaycana, həm də Türkiyəyə qarşı təxribatlarına Ankaranın sakit qalmayacağının, lazımi tədbirlər görüləcəyinin anonsu idi. Türkiyə anlayır ki, İran amili onun da açılmasında maraqlı olduğu Zəngəzur dəhlizi projesini təhdid edir. Bu təhdidin təxribatın aradan qaldırılması üçün Ankaranın ciddi qərarlar qəbul etdiyi məlumdur. İranın Azərbaycana qarşı istənilən rəftarına Türkiyədən sərt cavab veriləcəyini də Tehran yaxşı bilir. Necə ki, bu indiyə kimi belə olub. Qərbin iqtisadi sanksiyaları İsrailin hərbi siyasi təzyiqləri altında inləyən İran bir də Türkiyəni qarşısına alır. Nəzərə alsaq ki, Türkiyə NATO ölkəsidir. Bu faktor İranın vəziyyətini daha da çətinləşdirir. Cənubi Qafqaz bölgəsində daşlar yerinə oturmayınca Türkiyənin mərkəzi Asiya coğrafiyasına çıxışı ləngiyəcək. Zəngəzur dəhlizinin açılması Türkiyəni Azərbaycanla və Türk Respublikaları ilə birləşdirəcək. Əslində Rusiya strateji olaraq bu məsələdə Türkiyə və Azərbaycanla müttəfiqdir. Sözü gedən dəhliz Putin Rusiyasının da maraqlarına tam cavab verir. Amma Rusiya onun da fərqindədir ki, dəhlizin açılması və təhlükəsiz çalışması Qarabağ məsələsinin sülh yolu ilə həllindən keçir. Moskva odla su arasında qalıb. Onun qarşısında iki yol var, ya konfliktin qalması üçün separatistin tonqalına vaxtaşırı yağ tökməlidir, ya da tarifi ipək yolunun açılmasına dözümlü yanaşıb, bu layihə üzərindən düşdüyü çətin vəziyyətdən çıxmalıdır. İkincini seçsə, İran təklənəcək. Əvəzində Rusiya qərbin iqtisadi sanksiyalarından, geopolitik təzyiqlərindən nisbətən yayına biləcək. Fəqət Putini narahat edən sual budur ki, Qarabağ məsələsi tam həll edildikdən, Zəngəzur dəhlizi açıldıqdan sonra Türkiyə üçün Rusiyanın əhəmiyyəti nə dərəcədə aktual olacaq? Bir NATO dövləti ilə Putinin müttəfiqliyi hara qədər davam edə bilər? Bu qarışıq proseslərdən Kreml rəhbərinin necə bir qərarla çıxacağı çox maraqlıdır.
Azərbaycanın geopolitik vəziyyəti, siyasi-iqtisadi gücü, daxili sabitliyi, hərbi qüdrəti ona imkan verir ki, Qarabağ məsələsində özünün haqlı və qanuni iradəsini yerinə yetirsin. Proseslər ona doğru gedir. Son toqquşmalardan sonra Azərbaycanın Qarabağda antiterror əməliyyatlarını başladıb separatçıları zərərsizləşdirməsi zərurətə çevrilib. Sülhə məcbur etmə əməliyyatı qaçılmazdır. Beynəlxalq birlik də buna heç nə deməyəcək. Çünki Prezident İlham Əliyev dəfələrlə Qarabağda yaşayan dinc ermənilərə çağırış edib. Deyib ki, qanunlarımıza sığının, bayrağımızın altına keçin, Azərbaycan Respublikasının vətəndaşlığını qəbul edin. Prezident Laçında olarkən hətta separatçıların da amnistiyaya düşə biləcəyini demişdi. Bu təklifə rəğmən bayrağımıza, əskərimizə güllə atan erməni separatçılarına qarşı əməliyyat qaçılmazdır. Azərbaycan təkcə Cənubi Qafqazda sülhün təminatçısı və təşkilatçısı potensialına sahib deyil.